Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, qızları Leyla Əliyeva, Cəbrail və Zəngilan rayonlarında olublar. Birinci vitse prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində azad olunmuş ərazilərə səfərdən görüntü paylaşıb. Cəbrail rayonuna gəlmişik və vaxtı ilə Cəbrail rayonunun girişində ucaldılmış lövhəni biz indi yenidən qurduq və eyni formada, eyni dizaynlə Cəbrailə xoş gəlmişsiniz lövhəni bərpa etdik. Sovet vaxtında bu abidə, əgər belə demək mümkündürsə, qoyulmuşdu, ucaldılmışdır. Və işğal dövründə tamamilə sökülmüş, paslanmış və bunun paslanmış görüntüləri artıq mətbuatda da var. Ona görə tarixi ədaləti bərpa edərək bu Cəbrail rayonunun girişində yerləşən bu xoş gəlmisiz lövhəni, abidəni biz yenidən bərpa etdik. Və bütün azad edilmiş torpaqları bərpa edəcək, bütün şəhərləri, kəndləri bərpa edəcək. Qoyub basmışdır. Onların dövüləri də olur. Belə bir şey var da.